Hörmətli Vecsiz Drog, yox, özümü peşəkar saymıram. Cəmi 6 ildir ki, mən ümumiyyətlə televiziya sahəsində çalışıram. Mənim ilk təcrübə olaraq iş yerim, məsələ, ictimai televiziya olub. Məncə, peşəkarlıq illərlə formalaşan bir xüsusiyyətdirmi, keyfiyyətdirmi deyim və bunun üçün həqiqətən də illərin təcrübəsi lazım olur bəzən. Amma bir də görsən ki, illərlə çalışan insanlar bu illərdən heç nə götürə bilmirlər və elə ilk günlərdə olduqları kimi də qalırlar. Bu həqiqətən fəlakət. Amma mən çalışacağam ki, və bugünə qədər elə çalışmışam ki, heç olmasa ətrafımda olan peşəkarlardan, izlədiyim insanlardan nə isə öyrənim, nə isə götürüm, öz xüsusiyyətlərim əlavə etmək şərti ilə əlbəttə ki. Marshall Bruce Matters. Mən uşaqlıq arzum əslində televiziya sahəsi ilə əlaqəli deyildi. Mən uşaqlıqdan musiqi ilə məşğul idim və həmişə özümü məhz bu sahədə görürdüm və düşünürdüm ki, mən gələcəkdə iki marağım daha çox var idi. Bir dilləri olan marağım idi, heç nə bir dillərə, bir də musiqi sahəsinə. Amma nə üçünsə daha çox musiqi sahəsi ilə məşğul olacağımı düşünürdüm həmişə, klasik musiqi sahəsinə. Hətta qəbul olduğum konservatoriyaya belə vokal sinifinə qəbul olunmuşdum və bitirdim artıq xor dirijoru kimi magistr pilləsini. Və həmişə düşünürdüm ki, o sahədə özümü təsdiq eləməyə çalışacağım, istəyəcəm ki, bu sahədə daha çox nailiyyət əldə edeyim. Amma elə oldu ki, mən televiziyaya gələsi oldum və artıq bütün fikirlərim, arzularım bu sahə ilə bağlı. Amma ən azından uşaqlıqda həmişə istəyirdim ki, özümü təsdiq eləyim, özümə uyğun bir sahədə kifayət qədər tanınmış birisi olum və ən azından məşğul olduğum sahənin peşəkarı olum. Hər halda bu istiqamətdə çalışıram və arzular onları gerçəkləşdirmək üçündür əslində və çox istəyərdim ki, arzumun gerçəkləşməyi istiqamətində mənim bütün maneələrim dəf olsun. Ayda Məmmədli, çox sağ olun sualınıza görə. Həqiqətən də mən artıq bir neçə müddətdir ki, ötən ildən daha fərqli olaraq canlı yayınları daha çox oxuyuram. Bilirsiniz, həmişə olub mənim istəyim və həmişə də o səhnəyə çıxan uşaqların bəzilərinin ifa etdiyim mahnılar son dərəcə ürəyimcə olduğuna görə çıxıb onlarla təkrarlamaq istəyirdim. Keçən ildə bir-iki cəhdim olmuşdu, amma bu il daha intensiv alınır bunlar. Çünki daha çox elə bilir, onlar mənim sevdiyim mahnıları çox oxuyurlar. Beatles'ın Yesterday mahnısı yəqin klassikaya çevrilmiş və hamının çox sevdiyi bir mahnıdır. Bədahətən alındı, düzdür, biraz tanallıq fərqimiz oldu ifa zamanı Adillə, amma deyirlər ki, pis alınmayıb. O ki, qaldı duet məsələsində, bilirsiniz, məncə kifayət qədər indi müğənni olmaq istəyən və bu istiqamətdə inamla addımlayan uşaqları var, onların heç birinə mani olmaq istəməzdim. Amma nə vaxtsa Eurovision səhnəsinə müğənni kimi çıxmaq təklif olunsa, desəm ki, imtina eləyəcəm, çox qeyri-səmimi olaram. Belə bir şans yaransa, niyə də yox, əgər mənə, bu işdə məni layiq görəcəklər, layiq biləcəklərsə və məndən başqa artıq heç kim qalmayacaqsa, o zaman imtina eləməyəcəm. Giulietta bez Romeo. Allah heç bir Giulietta'nı Romeo'su etməsin. Həqiqətən çox çətindir. Əgər mən istəyirəm ki, ailəm də mükəmməl olsun, ailədə olan münasibətlər də yerində olsun, işim də axsımasın, hər layihəni də çatdırım, bu çox çətindir. Və bu işdə artıq biraz da yük mənim ailə üzvlərimin üzərinə düşür. Mən həqiqətən onlara çox minnətdaram ki, onlar məni başa düşürlər və ən azından bəzi məsələlərdə güzəştə getməyə çalışırlar. O ki, qaldı mənim qızıma. Qızımı son dövrlər ümumiyyətlə çox az görürəm. Çünki bu Eurovision seçimləri, məlum tədbirlər, mərasimlər və yaxınlaşmaqda olan o böyük Eurovision həyəcanı evdə daha çox az oluruq və olduğum saatlarda da çalışıram ki, maksimum səmərəli istifadə edeyim, onunla biraz daha çox nisiyyətdə olum. Cəmi 1 yaş 7 aydır qızımın yaşı. Onun ən maraqlı dövrüdür indi və çalışıram ki, heç bir nailiyyətini qaçırmayım, danışmaq cəhətlərini və nisiyyət qurmaq cəhətlərini. Çalışıram ki, hamısı yerli yerində olsun. O ki, qaldı sizin arzunuza. İstəyirəm ki, siz arzunuza tez çatasınız. Əgər televiziyada işləməyə fikriniz varsa, indidən özünüzü hazırlayın ki, televiziya əsgərlik kimi də ona görə ciddi rejim, sərt qayda qanunlar və bir də ki, biraz cəngəllik xüsusiyyəti var da, yalnız güclülər qalib gəlir, ona görə hər zaman güclü olun. Hörmətli Nura Mənəm, mən yox, Nura Mənəm adlı userimiz. Mənim
Bizim Telemekanda əlbəttə ki, çox sevdiyim xanım aparıcılar var. Həm bizim nəslin aparıcıları sırasında, uşaqlıqdan baxıb görməyə vərdiş etdiyimiz nəsil sırasında öyrəndiyimiz insanlar çoxdur. Mən ola bilsin ki, indi kiminsə adını çəkərəm, kiminsə adı yadımdan çıxar və bir çoxları məndən incəyər. Amma mən sadəcə bir belə deyək, təyin olaraq söyləmək istəyirəm ki, öz sahəsini, apardığı verilişlərin sahəsini mükəmməl bilən, apardığı verilişi məzmunu ilə geyim tərzini uyğunlaşdırmağı bacaran, ötən əsrin belə deyək, sonlarının tendensiyaları ilə müasir televiziya tendensiyalarını uyğunlaşdırmağı bacaran və səhnədə, efirdə, ekranda, kamera arxasında süni deyil, səmimi görünməyi xoşlayan və bunu bacaran və bunu edən hər bir xanım həmkarım mənim üçün özəldir, onların hər birinin öz yeri var. Sevinç Hüseynova təşəkkür edirəm. Teleaparıcı, əslində bir siz bu son dövrlərdə teleaparıcı heç də jurnalist olmalı deyil. Diktor kimi dəqiq tələffüzə malik ola da bilər, olmaya da bilər. Çünki dünya praktikasında hətt dilində qüsur olan insanlar da belə məşhur teleaparıcı ola bilər və bu mövcuddur. Amma ən azından teleaparıcı ekrandan insanların izləyib inandığı birisi olmalıdır. Və o, həqiqətən də təqdim etdiyi mövzu ilə cəmiyyətin mövcud maraqlarını nəzərə almağı bacarmalıdır. Və nəzərə almalıdır ki, insanlar ona maraqla baxırlar və ondan maraqlı bir məlumat, maraqlı bir efir gözləyirlər. Bax, əsl, məncə, yaxşı teleaparıcı insanların maraq dairəsində qalmağı bacaran, onları verilişi izləyən vaxt başqa kənar şeylərə aludə olmamağı dəvət eləyən və bunun öhdəsindən gələn birisi olmalıdır, həm də ki, müasir dövrün tələblərini mütləq şəkildə yerinə yetirməlidir. Nigar Hüseynliyə çox sağ olsun. Mən xüsusilə bu dəqiq gözləmədiyim bir sualı verdi mənə, amma çox istədiyim bir məsələ ilə bağlı. 190 nömrəli orta məktəb Azərbaycanın ən pafızsız deyəcəm, həqiqətən də ən dəyərli, ən savadlı müəllimlərinin toplaşdığı bir təhsil müəssisəsidir, bir orta məktəbdir. Mənim həyatımın bəlkə də tələbəlik illərindən daha çox məktəb illəri yadımda qalıb. Çünki 190 nömrəli orta məktəbdə çox sevdiyim müəllimlərim işləyir. Bunu mən çox səmimi olaraq söyləyirəm. Bu gün də onlarla ünsiyyətdəyəm, bu günlərdə biz onlarla çox sıx təmasdayıq və əlbəttə ki, sinif yoldaşlarım, bugünə qədər ünsiyyət saxladığım insanlar. Onlarla baxmayaraq ki, sinif nümayəndəsi idim, amma dərsdən qaçmışam da onlarla bir yerdə, nə bilim, kütləvi şəkildə dərslərə girməmək də olurdu müəyyən hazırlıq illərində falan da. Və yaxud hətta qapı bağlı olanda belə, giriş qapısı çox kiçik bir, belə deyək də, zəncir üzərindən bağlanırdı və açılanda o zəncir dartılıb belə bir məsafə təxminən yaradırdı. O qapının arasından sivişib qaçmışam hətta, belə şeylər də olub. Yalnız ən xoş xatirələrim bağlıdır. Yəqin ki, mənim indi müəllimlərim ola bilsin, baxsınlar bu yazıya və yaxud hər hansı bir sinif yoldaşlarım, məktəb dostlarım. Hamı üçün çox darıxıram. Ümumiyyətlə, imkanım olsaydı, yəni, deyərdilər ki, nəyi qaytarmaq istəyərsiniz? 190-da keçirdiyim günlərin heç olmasa bir dərs saatini qaytarmaq istəyərdim çox. Toğrul Musa, insan yaşlıq seçməli mübarizə aparmalıdır. İnsan yaşamaq üçün mübarizə aparmalıdır, nəyəsə nail olmaq üçün mübarizə aparmalıdır. Mən də həmin insanlardan biriyəm. Mütəmadi olaraq demək olar ki, mübarizə aparmalı olduğum situasiyalar, hadisələrlə qarşılaşıram və məncə mübarizəsiz həyat maraqsız olardı, çox maraqsız olardı. Əgər hər şey asan əldə olunacaqsa da, onda nəyəsə can atmağın nə faydası, nə mənası. Və ən vacibi bu mübarizədə mübarizliyini qoruyub saxlamaq, onu itirməməkdir. Bunun üçün daxili bir güc-qüvvə olmalıdır. Mən təbii ki, mübarizə apardığım məsələlər olub, nəyinsə sübut eləmək üçün, nəyinsə təsdiqini tapmaq üçün ətrafımla, bəzən ailəmlə mübarizə aparmalı olmuşam, amma düşünmürəm ki, bu son mübarizədir və nə qədər ki sağam, nə qədər ki bu fəaliyyətdəyik hər birimiz, yəqin ki, mübarizə davam edəcək. Bu mübarizədən qalib çıxmaq istəyirəm həmişə. Xasiyyət baxımından o qədər üsyankar insan deyiləm, amma razılaşmadığım və ümumiyyətlə qəbul etmədiyim tabular var. Onları bugün də qırmaqdayam və düşünürəm ki, ətrafımda fərqli insanlar olduqca, fərqli situasiyalar yarandıqca həmin tabuların sayı çox olacaq, mən buna hazıram.
çox sağ olun sualınız üçün. Eurovision-dan əlavə, Eurovision-dan öncə də, indi də mənim televiziyada hazırladığım, müəllif olduğum verilişlərim olub, indi də var. Hətta Eurovision-dan paralel olaraq mən sırf qadınlar üçün təşkil olunan və təqdim olunan qadın dünyası verilişini aparıram. Və əlbəttə Eurovision-la hər şey bitmir. Eurovision sadəcə böyük bir hadisədir bizim ölkəmiz üçün. Biz nə xoşbəxt bizə ki, biz həmin layihənin iştirakçıları, həmin nümayəndə heyətinin üzvləriyik. O ki, qaldı işləmək təkliflərinə mən dil biliklərini deyirsiniz. Mən cəmi əcnəbi dillərdən bircə ingilis dilində mükəmməl danışıram. İtalyan dili başlanğıc səviyyədə, ona görə heç bu haqqı danışmaq istəmirəm. Hələ ki, başlanğıc səviyyədə olaraq qalır. Amma o ki, qaldı təkliflərə bilirsiniz, Rusiya və Türkiyənin özündə televiziyada çalışmaq üçün kifayət qədər peşəkar jurnalistlər, aparıcılar var. Həmişə olub, biz həmişə onlara baxıb nəyisə öyrənməyə çalışmışıq. Amma bizim özümüzdə televiziya, bizim yəni müstəqilliyimiz yeni olduğu üçün bizim özümüzün televiziyamızın indi inkişaf etməli olduğu bir zamandır və mən düşünürəm ki, müasir fikirli, yeni, gənc kadrlara ehtiyacı var. Mən özümü əvəz olunmaz bir kadr hesab eləmirəm, amma düşünürəm ki, əgər mən bugün Azərbaycan teleməkanında aparıcıyamsa, ictimai televiziyanın simasıyamsa, deməli, mənim nələrsə etməli olduğum şeylər var. Və ən azından hər birimiz çıxıb getsək, burada kim qalacaq? Bəs buranı kim, belə deyək də, bizim ölkəmiz üçün kim çalışacaq? Əlbəttə ki, müəyyən zamana ola bilsin ki, bir müqavilə əsasında hansısa bir xüsusi layihəni aparmaq üçün dəvət olunsam, mən buradakı iş yerimi itirməmək şərti ilə bir aylıqmı, iki aylıqmı gedib onu reallaşdıra bilərəm. Amma tam olaraq öz iş yerimi başqa bir əcnəbi ölkəyə dəyişmək, bu ümumiyyətlə ölkəmdən, Bakıdan kənarda qalmaq mənim üçün dəhşətdir. Ən azı səfərlərimiz olur, həm Eurovision-la bağlı, digər layihələrlə bağlı. 10 gündən artıq gələndə mən həmişə təyyarədən ağlaya-ağlaya düşürəm və bütün yolu ağlayıram. Ona görə getmək istəmərəm. Реван Кереми, спасибо за вопрос. Учитывая это так, что вас ваш вопрос звучит на русском, я просто хочу отметить, что мы, наверное, все понимаем на нашем родном языке, поэтому я считаю нужным ответ высказать на азербайджанском языке. Әсел киши, бу чох важиб мәсәләде. Вә düşünürəm ki, əsl kişi hər bir kişinin daxilində var. Əsl kişi xüsusiyyətləri. Bəzi kişilər sadəcə olaraq zamanın tələbi bilmirəm, ətraf mühitin qayda qanunu bilmirəm, amma bəzi kişilik xüsusiyyətlərini itirirlər. Amma əsl kişi odur ki, həyatın istənilən situasiyalarından əsl kişiyə uyğun xüsusiyyətlərlə çıxsın. Əsl kişinin dilində yalan olmamalıdır. Əsl kişi himayəsində olan insanları qorumağı bacarmalıdır. Əsl kişi zəiflərin tərəfində olub onların müdafiəsinə qalxmalıdır. Əsl kişinin həm də çox gözəl yumor hissi olmalıdır, mən belə hesab edirəm. Çünki ağıllı yumor hələ heç kimi üzü qara etməyib. Əsl kişi məsuliyyət hiss eləməlidir. Əsl kişi özünü və yaxınlarını istənilən pis, bəd, qorxulu, təhlükəli vəziyyətlərdən çıxarmağı bacarmalıdır və bütün bunların müqabilində heç vaxt kişilik xüsusiyyətlərini itirməməlidir, məncə. Hər hansı bir yaradıcı kollektivə girib, orada öz həmyaşıdlarımı görəndə çox sevinirsən. Mən çox sevinirəm buna, çünki artıq başa düşürəm ki, biz varıq, bizim nəsil var, bizim nəsil Azərbaycanın mədəniyyətinin, musiqisinin inkişafını nələrsə etməyə başlayıb. Bir neçə ildən sonra biz yəqin ki, hər birimiz öz sahəmizin peşəkarı olacaq. Həm Pikmusun əməkdaşları, hörmətli Mətəb bəy və digər iki həmkarım, mən artıq dost deyə bilərəm onlara, çünki dostlaşdıq və onlara mən təşəkkür eləmək istəyirəm. Pikmusun bütün heyətinə, bundan sonra görəcəyiniz layihələr də ən azı bax bu cür uğurlu olsun, bu cür geniş vüsət tapsın. Fərq etməz, internet məkanında və yaxud televiziya məkanında və yaxud real məkanda hər sahədə Pikmus olaraq həm şəkil, həm musiqinin ahəngini yaradan bir Picture and Music adlanan bir production kimi hər zaman şəkillər kimi canlı, musiqi kimi həyat verici olmağınızı arzulayıram. Çox sağ olun.